Salam, Kanal 13-in efirində günün əsas xəbərləri buraxılışına baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşəcəyi tarix açıqlanıb. Daha bir ölkə Bakıda konsulluğunu açır. Novruz Məmmədov aparat rəhbərini işdən çıxartdı. Bu və digər xəbərlər barədə indi isə daha ətraflı. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşəcəyi vaxt açıqlanıb. Görüş dekabrın 5-də Milanda olacaq. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşəcəyi tarix açıqlanıb. Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, ATƏT-in Nazirlər Şurasının 25-ci sesiyasında iştirak edən Azərbaycan Respublikası Xarici İşlər Naziri Elmar Məmmədyarov və Ermənistan Respublikası Xarici İşlər Nazirinin vəzifəsini icra edən Zöhrab Nataksyan arasında ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə dekabrın 5-də Milanda görüş keçiriləcək. Görüşdə ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anjey Kasperşik də iştirak edəcək. Görüş əsnasında Ermənistan-Azərbaycan münaqişəsinin həlli üzrə danışıqlar prosesi müzakirə olunacaq. Gələn il Venezuelanın Bakıdakı səfirliyində konsulluq şöbəsinin açılması planlaşdırılır. Bu barədə müsahibəsində Venezuelanın Bolivar Respublikasının Azərbaycandakı səfirliyinin müvəqqəti işlər vəkili deyib. O deyib ki, bugünə qədər azərbaycanlılar Venezuelaya viza almaq üçün ya Türkiyə ya da İrana səfər edirlər. Pedro bildirib ki, gələn il Venezuela Bolivar Respublikasının prezidenti Nicolas Maduro'nun Azərbaycana səfəri planlaşdırılır. Onun sözlərinə görə, prezident Maduro'nun 2019-cu ildə Bakıda keçiriləcək qoşulmama hərəkatının zirvə görüşündə iştirakı gözlənilir. Xatırladaq ki, Azərbaycan 2019-2022-ci illərdə qoşulmama hərəkatına sədirlik edəcək. Bu çərçivədə gələn il Bakıda zirvə görüşü olacaq. Prezident Maduro daha əvvəl 2016-cı ildə Azərbaycanda səfərdə olub. Bugün 3 dekabr Ümumdünya Əlillər günüdür. 1992-ci ilin oktyabrın 14-də 10 illiyin başa çatması münasibətilə BMT Baş Məclisi dekabrın 3-ü əlilliyi olan insanların beynəlxalq günü kimi qeyd olunması haqqında bəyannamə qəbul etmişdi. Bugünün məqsədi cəmiyyəti əlillik problemlərinin həllinə cəlb etmək, əlilliyi olan bütün insanların hüquqlarını qorumaqdır. Hal-hazırda ölkəmizdə 620 minə yaxın əlilliyi olan şəxs var ki, onlar əlilliyə görə əmək pensiyası və ya pensiya hüququ olmadıqda aylıq sosial müavinətlə təmin olunurlar. Başqa sözlə desək, respublikada olan 1 milyon 309 min nəfər pensiyaçının 30%-i əlilliyi olan şəxslər. Aylıq sosial müavinət ödənilərin isə 60%-ə qədəri əlilliyi olan şəxslər və sağlamlıq imkanları məhdud olan uşaqlardır. İnsanların hamısı eyni olmur. Fiziki cəhətdən sağlam olanlarla yanaşı əlillər və şikəslər də vardır. Əlillik və şikəslik müxtəlif yollarla yaranır. Anadan gəlmə, müharibələr, yol nəqliyyat, istehsalat qəzaları, xəstəliklər nəticəsində qazanılmış əlillik və şikəslik. Əlillik eyib sayılmamalıdır, çünki insanlar fiziki cəhətdən tam olmasalar da, onlarda da nəcib ürək, saf insani keyfiyyətlər, yüksək bilik, bacarıq və intellektual qabiliyyətlər var. Əlillər əhalinin başqa təbəqələri ilə müqayisədə daha çox sosial müdafiəyə, mənəvi dəstəyə, humanist münasibətə möhtacdır. Bildiyiniz kimi, bu günlər 3 dekabr beynəlxalq əlilliyi olan şəxslərin günüdür və bu gündə dünyanın bütün ölkələrində demək olar ki, müxtəlif tədbirlər, konferanslar, festivallar həyata keçirilir və əlilliyi olan şəxslərin birbaşa iştirak keçirilən təşəbbüslərdir. Azərbaycan da öz növbəsində 2006-cı ildə BMT-nin Baş Məclisinin əlilliyi olan insanların hüquqları müdafiə dair konvensiyaya qoşulmuşdu və bununla bağlı olaraq ölkədə bir sıra islahatlar, proqramlar həyata keçirilir. Əlilliyi olan şəxslərin əslində bir sıra çətinlikləri var yəni cəmiyyətdə. Sosial çətinliklər, iqtisadi çətinliklər, yəni hüquqlarının qorunmasına dair bir sıra çətinliklər var. Yəni bütün sivil ölkələrdə, inkişaf etmiş ölkələrdə, eləcə də inkişaf etməkdə olan ölkələrdə bu problemlər var. Azərbaycanda da öz növbəsində əlilliyi olan insanların qarşılaşdığı maneələr var. Və bunlardan biri də təbii ki, nəqliyyatla bağlı çətinliklərdir. Bugünkü gündə əlilliyi olan insanların cəmiyyətə inteqrasiyası ilə bağlı, ölkənin iqtisadi rifahına töhfə verilməsi ilə bağlı müəyyən
çətinliklər var. Və bu da onunla əlaqəlidir ki, bu insanlar evdən çıxıb hər hansı bir iş yerinə və yaxud da ki, hansı bir mərkəzə gedə bilmirlər. Hal-hazırda Azərbaycanda 620 minə yaxın əlilliyi olan şəxs var ki, onlar əlilliyə görə əmək pensiyası və ya pensiya hüququ olmadıqda aylıq sosial müavinətlə təmin olunurlar. Başqa sözlə, Respublikada olan 1.309.000 nəfər pensiyaçının 30% əlilliyi olan şəxslər. Aylıq sosial müavinət ödənilərin sayı isə 60%-ə qədər əlilliyi olan şəxslər və sağlamlıq imkanları məhdud olan uşaqlardır. Fransada qiymət artımına qarşı keçirilən sarı jiletlilərin etiraz aksiyası davam edir. Harris İnteraktiv Sosioloji Rəy Xidməti internet vasitəsilə sorğu keçirib. Sorğuda iştirak edənlərin 72%-i sarı jiletliləri dəstəkləyir. Fransada respondentlərin 72%-i sarı jiletliləri dəstəkləyir. İtartas xəbər verir ki, bunu Harris İnteraktiv Sosioloji Rəy Xidmətinin keçirdiyi sorğunun nəticəsi göstərib. Rəyi soruşulanların 72%-i sarı jiletlilərin avtomobil yanacağının qiymətinin bahalaşmasına qarşı keçirdikləri etiraz aksiyasını dəstəkləyib. Respondentlərin 85%-i isə aksiya iştirakçılarının törətdikləri ixtişaşı pisləyib. Sorğu dekabrın 2-sində internet vasitəsilə keçirilib. Bu tədbirdə yaşı 18-dən artıq olan 1016 nəfər iştirak edib. Qeyd edək ki, Fransada qiymət artımına qarşı keçirilən sarı jiletlilərin etiraz aksiyası davam edir. Fransa polisi talanda iştirak etməkdə şübhəli bilinən 412 nəfəri tutub. Ölkə Daxili İşlər Nazirliyi bildirib ki, Parisdəki etiraz aksiyası nəticəsində azı 110 nəfər xəsarət alıb. Nazirlər Kabineti aparatının rəhbəri Ağabalı Hacıyev vəzifəsindən azad edilib. Bu barədə Baş nazir Novruz Məmmədov müvafiq əmr imzalayıb. Nazirlər Kabineti aparatının rəhbəri Ağabalı Hacıyev vəzifəsindən azad edilib. Bu barədə Baş nazir Novruz Məmmədov müvafiq əmr imzalayıb. Bu vəzifəyə hələlik təyinat olmayıb. Qeyd edək ki, Ağabalı Hacıyev 1991-1994-cü illərdə Nazirlər Kabinetinin İşlər İdarəsinin Müdafiə və Müdafiə Sənayesi Şöbəsinin müdiri, 1994-cü ilin oktyabr ayında Azərbaycan Prezidentinin sərəncamı ilə Nazirlər Kabinetinin İşlər Müdiri vəzifəsinə təyin edilib. 2003-cü ilin sentyabrında Nazirlər Kabineti aparatının rəhbəri vəzifəsində çalışır. Ağabalı Hacıyev Azərbaycanın əməkdar iqtisadçısı fəxri adına layiq görülüb. Maşın qayırma və energetikanın inkişafı problemləri üzrə 19 elmi məqalənin müəllifidir. Texniki elmlər namizədidir. 2012-ci il iyunun 22-sində Prezident İlham Əliyev dövlət qulluqçularının təltif edilməsi haqqında sərəncamı ilə Hacıyev Ağabala Şamxal oğlunu 2-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edib. Bugünlük və bu saatlıq bizdən bu qədər. Sabaha eyni saatda görüşmək ümidi ilə sağ olun.